Azərbaycan Respublikasında koronavirus infeksiyasına 544 yeni yoluxma faktı qeydə alınıb. 343 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə, COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış, 8 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 16.968 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 9.369 nəfər müalicə olunaraq sağalıb, 206 nəfər vəfat edib. 7.393 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 6.558, ötən müddət ərzində isə ümumilikdə 475.525 test aparılıb. Prezident İlham Əliyev mediasiya haqqında qanunda dəyişiklik edilməsi barədə qanunu imzalayıb. Bu qanunun 3.2-ci, 28-ci və 29-cu maddələri və həmin maddələrlə bağlı olan müddialar 2021-ci il yanvarın 1-dən qüvvəyə minəcək. Qeyd edək ki, qanunun 2020-ci il iyulun 1-dən qüvvəyə minməsi nəzərdə tutulurdu. OXİ24.com-un məlumatına görə, Milli Məclisin ötən gün keçirilən iclasında müzakirəyə çıxarılan Azərbaycan Respublikasının İnzibatı Xətalar Məcəlləsində dəyişiklik edilməsi haqqında qanun layihəsində əksini tapıb. Qanun layihəsində İnzibatı Xətalar Məcəlləsinin maddə 211-ci maddəsi yeni redaksiyada təklif olunur. Beləliklə, hazırda epidemiya əleyhinə rejimin sanitariya, gigiyena və karantin rejimlərinin pozulmasına görə fiziki şəxslər 100 manatdan 200 manata dək, vəzifəli şəxslər 200 manatdan 400 manata dək, hüquqi şəxslərin 1500 manatdan 2000 manata dək deyil, 3000 manatdan 4000 manata dək məbləğdə cərimələnməsi təklif olunur. Hazırda işin hallarına görə xətanı törədənin şəxsiyyəti nəzərə alınmaqla bir aya dək müddətdə inzibati həbs tətbiq olunur. Hüquqi şəxslər 4000 manatdan 10000 manata dək məbləğdə cərimə edilməsi təklif olunur. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi az təminatlı ailələrə iyun ayı üzrə ünvanlı dövlət sosial yardımlarının ödənişini həyata keçirib. Nazirlikdən OXİ24.com-a verilən məlumata görə ünvanlı sosial yardım vasitələri həmin yardım təyin olunmuş ailələri təmsil edən şəxslərin hesablarına köçürülüb. Hazırda 84.100 ailə, 350.000-dən çox ailə üzvü ünvanlı sosial yardımla təmin olunur. Bu yardımı alan ailələrin sayı təkcə iyun ayında 1000-dən çox ailə artıb. Hər ailəyə ayda orta hesabla 225 manatdan çox ünvanlı sosial yardım ödənilir. 8 rayon və şəhərdə tətbiq edilən sərt karantin rejiminin uzadılıb-uzadılmaması situasiyadan asılı olacaq. Bu hələlik müzakirə olunur. OXİ24.com xəbər verir ki, bunu Modernaza sorğusunda cavab olaraq Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov bildirib. Situasiyadan asılı olaraq vəziyyətə müvafiq qərar veriləcək. Bu barədə də ictimaiyyət məlumatlandırılacaq. Qeyd edək ki, Nazirlər Kabineti yanında operativ qərargahın qərarına əsasən 2020-ci il 21 iyul saat 00-dan 5 iyul saat 06:00-a dək Bakı, Sumqayıt, Gəncə, Lənkəran, Yevlax, Masallı, Cəlilabad şəhərlərinin və Abşeron rayonunun ərazisində xüsusi karantin rejimi sərtləşdirilib. Avropa İttifaqı iyulun 1-dən Gürcüstan vətəndaşlarının Avropa İttifaqı ərazisinə girişinə qoyulan qadağanı ləğv edəcək. İttifaqa üzv olan ölkələrin səfirləri Gürcüstan da daxil olmaqla 14 ölkənin Avstraliya, Yeni Zelandiya, Yaponiya, Cənubi Koreya, Kanada, Montenegro, Serbiya, Tayland, Uruguay, Ruanda, Əlcəzair, Mərakeş və Tunis vətəndaşlarının iyulun 1-dən Avropa İttifaqları ərazisinə
sərbəst girişinə icazə verilməsi barədə razılığa gəlib. Amerika Birləşmiş Ştatları, Türkiyə, Rusiya, İsrail və Səudi Ərəbistanı bu ölkələrin siyasına daxil edilməyib. Koronavirus xəstələrinə fasiləsiz və keyfiyyətli tibbi xidmətin göstərilməsi üçün Bakı şəhəri üzrə təcili və təxirə salınmaz tibbi yardım stansiyalarına yaşı 60-a qədər olan həkim, anesteziyoloq, reanimatoloqlar, həkim, terapevtlər işə qəbul olunmaq üçün dəvət olunurlar. Bu barədə Səhiyyə Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, işə qəbulla bağlı müraciət edən şəxslər ərizə ilə müraciət etməlidirlər. Tələb olunan sənədlər ərizə, şəxsiyyət vəsiqəsi, diplom, internatura vəsiqəsi, sertifikat, əmək kitabçası. 8103 SMS icazə sistemi ilə bağlı daha bir dəyişiklik edirik. Bu barədə Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin İctimaiyyətlə Əlaqədar Şöbəsinin müdürü Elnur Niftəliyev məlumat verib. Onun sözlərinə görə dəyişikliyə əsasən bundan sonra SMS icazə sistemindən gün ərzində yalnız bir dəfə istifadə mümkün olacaq. Qeyd edək ki, daha əvvəl 8103 SMS icazə sistemi ilə bağlı sui istifadə hallarına yol verildiyi üçün icazə cavabının gəlmə vaxtı 15 dəqiqəyə qaldırılıb. Karantin qaydalarının pozulmasına görə cərimələrin məbləğinin artırılması gündəmə gəlib. Məsələ Milli Məclisdə müzakirə olunacaq. Qeyd edək ki, hazırda tibbi maskadan istifadə etməyən fiziki şəxslər 50, vəzifəli şəxslər 100, hüquqi şəxslər 200 manat məbləğində cərimə edilir. Xəbər verdiyimiz kimi, iyunun 28-də 544 nəfər koronavirusa yoluxub, 349 nəfər sağalıb. Bakı, Sumqayıt, Gəncə, Lənkəran, Yevlax, Masallı, Cəllabad şəhərlərinin və Abşeron rayonunun ərazisində 2 həftəlik sərt karantin rejimi tətbiq edilsə də, gündəlik yoluxmaların sayı 500-dən çox olur. Yoluxmaların sayını azaltmaq üçün 5 gün müddətinə insanların çölə çıxmasına qadağa qoyula bilərmi? Bununla bağlı danışan baş infeksionist Cəlal İsayev bildirib ki, iyulun 5-inə kimi 8 rayon və şəhərdə sərt karantin rejimi elan edilib. Sərt karantin rejiminin bitməsinə hələ bir neçə gün var. O müddət tamam olduqdan sonra nəticələrin təhlilinə görə bu barədə qərar verilə bilər. Qaldı ki, sərt karantin rejimi elan olunmasına baxmayaraq, gündəlik yoluxmaların sayının 500-dən çox olmasına virusun kliniki epidemioloji gedişatı bu cür olur. Gah azalır, gah artır. Əlbəttə, bu məsələdə insanların məsuliyyətli olması vacibdir. Ekspertlər hesab edirlər ki, Nazirlər Kabinetinin dövlət ümumi təhsil müəssisəsində siniflər üzrə şagird sıxlığı normalarının təsdiq edilməsi haqqında qərarı çox yüksək nəticə verəcək. Nazirlər Kabineti dövlət ümumi təhsil müəssisələrində siniflər üzrə şagird sıxlığı normalarının təsdiq edilməsi haqqında qərar verib. Normalar ümumi təhsil haqqında Azərbaycan Respublikası qanununun 12.8-ci maddəsinə uyğun olaraq sinif otağının bir şagird üçün müəyyən edilməsi sahə normativi nəzərə alınmaqla hazırlanıb. Təhsil eksperti Kamran Əsədova görə təhsil haqqında Azərbaycan Respublikasının qanununda göstərilir ki, hər sinifdə 20 nəfər olmalıdır. Praktiki olaraq isə 25 nəfərdən artıq uşaq yığılmalıdır. Bir sinifdə 25 şagird təhsil alırsa, həmin sinifə tədris prosesini səmərəli qurmaq mümkündür. Lakin, bəzən çoxlu binalar tikilir, əhali sıxlığı yaranır, məktəb isə azdır. Həmin siniflərə 30-40 uşaq cəmləşir. Düşünürəm ki, bu sıxlıq məsələsi Azərbaycan təhsilində şagirdlərin keyfiyyətli biliyə yiyələnməsinə müəyyən maneçilik törədir və bu aradan qaldırılsa yaxşı olar, deyən Əsədovun fikrincə, təhsili idarə edənlər məktəblərdə uşaq sıxlığı probleminə ciddi diqqət yetirməlidir.